Yaşıdır komedi kana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi kana. Yepyeni sahneler Edirik her şeyin en güzelini. Sizlere gülüşüp baş ederiz biz. Sizin karşınızda komedi kana. Edirik'e kaydı komedi kana. Baş sponsorumuz Afşeron Ticaret Mərkəzidir. Afşeron Ticaret Mərkəzinə gəlin, tekstildən tikinti materiallarına, ofis mebellərindən, ev və bağ mebellərindən, xırdabatdan elektronikaya qədər sizə lazım olacaq hər şey inanılmaz qiymətlərə burada əldə edə biləcəksiniz. Afşeron Ticaret Mərkəzi eviniz üçün hər şey. Ünvan Lökbətan dairəsinin yanı. Minibus uşaq bezləri qoruyucu, super elastik və hipoallergik xüsusiyyətləri ilə körpənizə gün boyu rahatlıq verəcək. Yumuşaqlığı ilə körpənizin həssas dərisini qoruyacaq. Sızdırmayan güvənliyi ilə gecə saatlarında da körpənizin fasiləsiz yuxu almasına yardımcı olacaq. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanında yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisayta. Xüsusi sponsorumuz qardaşlar Mebel bu dəfə sizin üçün məktəblər, bağçalar və digər təhsil müəssisələri üçün istehsal etdiyi mebelləri təqdim edirik. Bu mebellər rahat, dözümlü və konfortludur. Əldə etmək üçün qardaşlar mebel salonuna yaxınlaşmanız kifayətdir. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Sponsorumuz şassi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Japonya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şassi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatco Türk brendinin təkərlərini təqdim edir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Xüsusi sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlaq, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber maqnit kimi yapışır. Sponsorumuz Smart Electronics'dir. Smart Electronics'in Höfsan qəsəbəsində açılmış yeni mağazası sizin xidmətinizdədir. İstənilən texnikanı sərfəli qiymətə Smart Electronics'dən əldə edə bilərsiniz. 28 may Xırdalan, Quba, İnşaatçılar və Qara-Qara metro stansiyasının yaxınlığındakı mağazalarla xidmətinizdəyik. Zaminsiz tək şəxsiyyət vəsiqəsi ilə istənilən məhsulu yaxınlaşıb əldə edə bilərsiniz. Xoş gördük sizi, əziz komediyaxana izləyiciləri. Saatımız 22:00-ı göstərir. Bu həftə də möhtəşəm səhnəciklərlə qarşınızdayıq. İlk səhnəci təqdim edəcəm. İlk səhnəcimiz uşaqlar arasında, valideynlər arasında çox maraqlıdır. Hər birimizin yaşadığı binada bir adam olur ki, bir ailə olur ki, biz haraysa gedmək istəyəndə, toya və yaxud da nə bilim də bir üzür yerinə fikirləşirik ki, uşaqları harada qoyaq? Də balaca uşaqları. Bir dənə Səkinə xala olur ki, deyirsən, bəlkə Səkinə xala gildə qoyaq. Həm ora aparır. Yəni, hər binada o Səkinə xala var. İndi bizim səhnəciyimizdə də elə həmin Səkinə xala var. İndi görün o Səkinə xalanın başına nə oyunlar gəlir. Buyurun, izləyin. Öldüm, as, öldüm. Bu nə də? Rayon yolu adamı elə yorur, elə yorur. Leş qalır sənə, yolda yatır sənə özün üçün maşındaya. Amma o ilə belə leş sənə, elə bir sənə döyüblər. Sünün sümüyün ağrıyır. Öldüm, as, yoruldum, as. Bu nə də, as?
Qoy biraz yan pörtü olun burada. Biraz gözümün açısını alım. Sonra durum qəşən rayonuna ət gətirmişəm, yağlı quzu ət. Bir kifrə bozbaş edəcəm, gəl görəsən. Amma yatmasam olmaz. Gözün açısını mütləq almaq lazımdır. Ya Allah! Oy, öldüm az. Bu nə da? Adamın öz evi eşiyi yaz. Paduşkamca darıxmışdım. Qadasına varam, bunun. Öldürəm, Paya tonla sənin. Dedim axı dincəlim. Dedim axı belə gözümü yumum, qulaqlarına ses deydi. Məni güdürlərə qılas oxudan ki, gəldim. Güdürlər gəldi bu. Kim deyə yenə? Kim deyə, nə istəyirlər, kimdir axı bu? Salam, ay qonşu, salam, sən idin. Salam, cana, ay qonşu. Nə yaxşı gəlmişsən. Necə sən, nə var, nə yox? Xəbərin oldu rayonuna gəlmişəm deyirsən. Çox qəşəng görsənsən, maşallah. Sağ ol, patsvet giymişəm, Hə, çox bomba, əla yaraşır sənə, can. Sağ ol, qadan alaram, sağ ol, sağ ol. Can, otili, otili, şərəm amuşini. Bibi nə deyir? Şərəm o qıqam. Bibi şərəm, bibi şərəm. Şərəm qıqam, şərəm, otim şərəm. Can, hə, bibi şey, nə xahiş eləyəcəkdim səndən? Buyur, buyur, başa dönüm. Nə, qulaq asa, gör nə deyirəm, sənə gör nə deyirəm. Biz yoldaşımla elə bir ki, toya gedirik də. Hə. Hə, toya gedirik. İkinci saatlıq, çox yox. İndi üçümüz də toya geçirik, uşağı da götürsək, gələ 150 manat yazdıraq. Hə. İndiki zamanə də 150 də 150-dir də. Hə. Hə, nə deyirəm? Deyirəm ki, uşağı ikinci saatlıq qoyum sizdə. Hə, biz də gedək, toya deyək qaydaq. Yuxa, narahat olma. Toya tez bazar deyəcək, aşağı qədər qalmayacaq. Lüləyin döşəyəcək. İstənəm bir dənə kompot, iki dənə ləqada, çıqıda, çıqıda, ləqada. Sö, qayıtdıq. Yox, başıma dönərəm. Yox, qadan alın. Rayondan bu saat çatmışam, it yoruğunu yəmi, yıxılıb yatacaq. Ay, qoş. Mənim üçün baxan lazım deyə, sən canı yox. Ay, yox, sən narahat olma. Deyə ağzında yox, deyə mənim balam, nə, Mutu? Sən... Ay, Mutu! Sakit uşaqdır, elə otuzdur divanda. Qırışqanı tök qabağına, özü üçün sakitcə oynayacaq, sən də bir yox, qurban olum, yox, yox, sən canın yox, sən canın yox. İkinci saat, çox yox, çox yox. Gəl, gəl, can, gələcəm, hə, biraz da gələcəm. Çəkmən, nəyə bu, gəl. Sən canın yox da, olmadı da bu. Yəlləq bu canlıyım, yəlləq bu, qurban olum elə. Hacı, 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 canlı. Gəl bura, gəl, mən balamdır, şəximdir. Otur burada, otur burada. Ədə bələsi, bələsi, şirin bələsi. Ədə bu da. Oyuncaqlar bütək oyna, yaxşı atam. Yaxşı. Yaxşı. Dəcəlli eləmə ya, yaxşı. Yox, yox. Xala bir damcı uzasında, bir damcı gözüm, yan pört olum da gözümün açısını alım, nə olar? Yatacaq. Bir damcı, yatmıram, mən sənə baxacaqam. Bir damcı uzasında. Sən yat, sən yat, narahat olma. O, necəsən, sarkda o, necəsən. Sarkda oynayacaq, sən yat, narahat olma. Sənə qurban olalım elə mən. Yaşı balamdır, mənim, yaşı balamdır, dattı balamdır. Qəsən oyna, uyuşqalarını, yaxşı. Öyrəmi? Yoldan gəlib, xoyrəm. Yat da adam! Mən oyuncaqlarım var da. Oyuncaqlarım var mən. Yatdı ki bu. Rəxsi! Rəxsi, səni rəxsi xalqın sağlı başına! Rəxsi! Adam nə oldu? Ölmüşdüm, ay Allah. Rəxsi hep öyrəyim tuttu. Adam nə oldu? Hələ bu səni rəxsi üstümə, adam nə oldu sənə? Oynayam da, oyuncaqlarımla oynayam da, bir daha. Mən oyuncaqlarım dubam. Adamın oyuncaq olay bir dənə, iki dənə. Bu nə qədər oyuncaq töktün bura, bunu kimi yığışdıracaq indi? Kimi yığışdıracaq bu oyuncaqları? Oynayam da, bibi, neyinəm? Öz oyuncaqlarımla oynayam da. Demək, oyuncaqlarımla oynayam da. Adam da oyuncaq olar, bu qədər oyuncaq olar. Oyuncaq olar, bir dənə, iki dənə oynayarsan. Ay, Allah, mənim sudurqası var imiş. Ay, bala! Aşka! Ay, da gələcək bana düşürsün, bilə düşdüm mənə, mənə qonşu uşaqlar. Aşkağıma! Aşaq, aşaq, aşaq! Bəxs! Az, mən kimi çağırım? Ay, mənə ara buysa, yiyəsiz görmüşsən məni. Oğlu beynində sındırdı, mamamı deyəcəm ki, mamam, mənim kəmdə oğlu sındırdı. Ay, da səni kim vurdu? Sən vurdun, ha? Yox, bağlama qurban oğlum. Kim vurdu, əyb yox. Canımı çıxar yıxışlarım, canımın canını çıxar yıxışlarım. Hamısını dağıt, ama bu şarikləri aç. Hamısını vızınlar, vızınlar da oyna. Yaxşı, ama sakit olun. Sənə qurban olurum. Dəymə mən. Qaban olurum. Dəymə mən. Qaban olurum buna. Yaxşı, oyna.
Oyna baba burada yemeğe, gözmezsen. Dağıtmayı, korktum elimi şöyle düştü başıma. Ölmüştüm ağız. Neydi o, ne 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 Kendi beyden mi oncağı ya? O ne beyden ha? Agagam yaxşı oyna, sakit oyna, balama qoy. Yat da bibi, narahat olma, hala yat, sən yat. Mən oynuyam. Yaxşı oyna ya, balamsa, qaza zadəli vurma. Oynuyam mən. Yaxşı oyna, bu iş oyda oynuyam. Payat ondan sənin. Payat ondan sənin. A, bu xarabanın bir yəsi var, yoxdur bu xarab. Yoxdur da, xarabanın yəsi yoxdur. Əcəb qana ziblə düşmüşəm mən, az mənə boya düşmüşəm mən. Salam. Salam aleyküm. Salam Salam gömbület. Salam Moti. Ne tezi Moti? Yaxşıyam. Moti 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 Moten. Salam aleyküm. Salam Aygoş. Salam. Hiç bilmirəm necə deyim. Ne olur? Baldızım üstüve sağlıq. Bu cavan canı ilə turşu yiyib rəhmətə gedib. A, sən üçün yardım çağırardınız, yetim üçün. Çağırdıq da. Hə? Hələ təcili yardım çağırdığımıza görə rəhmətə gedib. Buyur. Təcili yardımı çağırdıq. Hə? O da təcili gəldi. Baldızımı təcili qoydu maşına. Hə? Elə təcili gedirdi ki, yolda başqa təcili maşınla toqquşub. Düşüblər aşağı, o deyib mənim xəstəm təcilidir, bu deyib mənim xəstəm təcilidir. Söhbət uzanıb. Olan öləni olub. Can, can, can. Ölü belə. Vay, vay. Qəbrin nurla dolsun. Sağ ol, sağ ol. İndi yas yeridir də. Bilirsən, uşaq aparmaq olmaz. Olarmı mən bir dənə yasa gedib deyib gəlincə motu sizdə qalsın? Yox, başa dönürəm. Yoxdur, yan qonşuda gətirib uşağı qoyayım. Valla mən də rayondan gəlmişəm. Qonşu, sən rahat eləməyəcək. Heç hiss eləməyəcəksən ki, bu evdə uşaq var ya yox. Çayının suyunu da vermişəm, bax. 4 kasa su içib. 5 kasa. 5 kasa. 5. 5 butulkada şirin çay vermişəm. 6. Mədəmi dağıtmısan ey sən. Bax, mən yasa gedib gəlincə... Az patlamayın şərki bu. Yavaş da, motu yavaş. Mən yasa gəlincə bu elə gücdən onları həzm eləyəcək. Heç səni narahat eləməyəcək. Qonşu, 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 hansı gün də lazımdır. Yox, heç vurmayın, sənə qurban olar. Sən də belə rəhmətə gedən olar, mən də sənin uşağa baxaram. Nə olar ki? Yox, heç sən canı heç vurmayın. Mən bu uşağınla, bu təcəl uşağınla... Gör, nə deyirəm, baldız yası deyə çox oturmayacağım. Heç aşqarıya qalmayacağım. Biraz vəzəri, biraz pendir, lavaşdan, halvadan. Biraz hırıldayacağım, biraz zırıldayacağım, çıxıb gələcəm. Sən ki mənim bu çətin günümdə mənim əlimdən tutdun ha. O çətin gündən sənə də qismət olsun, mən də sənin əlimdən. Amin, bibi, amin. Sağ ol. Sağ ol. Motu, bibinin sözünə bax. Mən getdim, tez gələcəm. Narahat olma, narahat olma. Ay bacı, axı mən... Bu yumurlarda yaşayayım da gülmü güzəl amın. Rayonda çox əlim əyəğim şişməz. Can, Motu. Deyil. Kim oxşayıb bu, valla, tam. Keç, keç Motu. Lan qaqa da buradadır. Qaqa deyim. Gəldi qaqanı. Salam qaqa, salam qaqa. Gəldi qaqanı. Mehredi qaqa var, şirin qaqa. O nağar, gücənir o, nağar. Yaxşı, keç bura, keç bura. Otur. Gör nə qədər oyuncaq var, şirin şəkər. Otur bura, Motu. Amma ağırlı o, Motu. Yaxşı, yemişsən, içmişsən, Motu, yaxşısan. Nə narahat olma. Otur, oyuncaqlarla oyuna qəşək, amma davə eləmir. Narahat olma. Xələ də biraz yatsın, baş ödəməyəm. Yaşım oynama, yaşım oynama. Yəni bu bağına canına bak. Yat, hiç gitti gələmə, yat daha, yat. Öldürəm, öldürəm daha. Yollarda qalmışam. Qaqaş, oyuncağımdan bir dənə versən oynayayım. Oynama, mənim oyuncağımla oynama. Bir dənəsini, bir dənəsini ver, mən də oynayayım da, bir dənəsini. Yox, dayı, oynama, canım, oynama. Vermirəm, bu mənimdir. Verirəm, mən, mən, mən. Mənimdir, özüm oynayacağım. Özüm oynayacağım. Özüm oynayacağım. Oynama, mən, özüm Vəxşi adam. Ödəm oynayıram. Nə oldu? Görmüşsən mənim oyuncağımı götürdüm, götürmə mənim oyuncağımı. Qaçaqlıysan. Götürmə. Ay Allah, adam onun oyuncağını götürmüşsən. Yox, yox, bir daha dedim, tıqqılı bir daha oynayayım, tıqqılı daha. Götürmə mənim oyuncağımı götürür. Keç bir yana. Motu, otur buranda. Sən də, otur buranda. Otur buranda. Otur buranda. Oturdu mənə yaxşı, otur. Adam telefonumu hara qoydum, adam. Adam başım xarab oldu. Nə, tuyuram. Gəl bura. Ona dəyim mənim oyuncağım. Nə oldu yenə? Nə oldu? Ay Allah! Hadi otur! Otur! Orada oturma! Orada xala yatır, et! Hadi yerdə otur! Ay başa, nə zulma düşdüm mən! Otur yerə! Otur, mən balamdır! Töpülü balamdır! Şapını balamdır! Motu! Motu! Sən ağlayanda begemotu oxşuysan, Ağzı vası tamam! Hadi Motu, bura bax! Xalqın uşağına sataşma ya! Özün arasını düzdürsən! Sən ayaq başağı!
Mənə bax. Xalanın antika telefonu var, pasta edinlərdəndir. Görürsən? Hə, oynayım, oynayım. Qəşən iqralar var içində. Ney? Otur oyna, sesin çıxmasın, cıngılın çıxmasın. Yatıram. Mənə bax. Qarışma onun işinə ya. Oyna, oyna, oynayın. Qarışma onun işinə. Xala! Ay xala! Xala, xala, ay xala! Xala, ay xala, xala! Nə var? Səhrimar xala, çor xala. Hələ bir doğma xalasını çağırır. Nə var? Xala, bir daha... Nə var xala, xala? Bir daha təcili qarşıq təşkil edə bilərsən. Hələ təşkilim, qarşıqım var. Hələ təşkilim sənə qarşıqı. Lazım, slotlu qarşıq lazımdır. Qarşıq zədə yoxdur. Eşdi məni. Nə edin sənə qarşıq? Həşi üstündə oturub şəkil çəkdirəcəm. Dur! Bir yanda qarşıqı nə edirlər, qarşıqı nə edirlər? Bir daha təşkil edən nə olar, xayiş edirəm, qarşıq. Adı qarşıqım nə, mən bu qarşıqı hardan tapım? Qarşıq işlədirəm mən. Bəs onda xalçaya yazığım gəlmir. Zəhmət çəkə, anama verəcəm yüksək xalçamı. Özüm bil. Dur ayağa. Özüm bil. Dur. Hələ dur, oturmuşam da. Bəxtəvərin qızı Bəxtəvər. 6 kəsə su içizdirim uşağa. 4 butulka su. Nə olur, parlıq suluysan, ağac suluysan. Bu yetimin böyrünə dağıldı ki. Dur ayağa. Hələ deyin, dur ayağa. Aparım səni, dur get də ora. Zulunma bax, ya, az vaxtında bilirsən uşaq doğardım. Dur get. Şimdi yine otursak bir sıkıştır özü. Ne kadar sıkıştırma olmaz? Diyan, Diyan gelirim. Diyan görün. Ondan vazif işler var burada, gel de. Seslenme Diyan görün şimdi. Ha, düz deyden koy Mute'ye de, Mute'ye koy Diyan da. Saklayamayacağım. Sen özün koyarsan Mute'ye. Ben üç gün saklamayacağım, üç gün. Ya burada kızım yok, çocuğum. Ya, bilemez, korkabilir. En sende tasarım. Sponsorumuz Abşeron Ticaret Mərkəzidir. Ev üçün almağa nəsə ehtiyac varsa, bunu hardan alacağınızı düşünərək özünüzü yormayın. Abşeron Ticaret Mərkəzi sizi belə qayğılardan azad edəcək. Tikinti materialları, mebel, aksesuallar, elektronika, mətbəx avadanlıqları, santexnika məhsulları, keramika məhsulları burada rahatlıqla tapmaq mümkündür. Abşeron Ticaret Mərkəzi, evin üçün hər şey, ünvan, meyvəli bazarın yanı. Və digər sponsorumuz haqqında sizə məlumat vermək istəyirəm, əziz dostlar. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsaslı iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Xüsusi sponsorumuz New Holland'dır. Dünyada kənd təsərrüfatının lider brendlərindən olan New Holland'ın müxtəlif təyinatlı traktorları və kombaynları mövcuddur. New Holland traktorlarının bir sıra universal modellərində mövcud olan Power Shuttle funksiyası sürətlər qutusunun eyni pilləsində, eyni sürətlə irəli-geri hərəkəti, GPS funksiyası isə dəqiq səhvini təmin edir. New Holland'ın bax təyinatlı modellərində T495F modelində mövcud olan ön və arxa güc ötürücü vallar vasitəsilə traktorun həm ön, həm də arxa hissəsində aqregat qoşmaq mümkündür. New Holland'ın ölkəmizdəki rəsmi tərəfdaşı Priol Leasing şirkətidir. Siz New Holland brendinin müxtəlif təyinatlı traktorlarını və kombaynlarını 40% dövlət subsidiyası, nəqd və ya leasinglə Priol Leasingin Azərbaycandakı 20-dən çox satış nöqtəsində əldə edə bilərsiniz. Necəsiniz, qonşu? Sağ olun. Keyfiniz, əhvalınız? Əhvalınız yaxşı olsun. Yaxşısınız. Şükür, belə də. Qonşu. Hayca. Qonşu. Başa düşmürəm, ay qonşuyu. Mən sizi başa düşmürəm. Hər bir uşaq vurur, qoltuna gəlir. Burada valideyn iclasıdır. İclas qurmuşam burada. Nədir? Nə məsələ? Qulaqla ses deyib. Nədir uşaq qapbərinə gəlmiş üstümə? Hayvan yəki yoxdur, hayvan. Yoxdur da. O, elə bil altın batırıb. Xana. Yoldaşın rəfqəsinin ad günündədir. Hə, mən neyim? Olar bir dənə burada onu qoyum. Yarım saatə yeyib götürüb gəlirəm. Ay, balam, şu yoldaşın rəfqəsinin ad gündədir. Çıxsın ad gündəsinə gəlsin evinə işinə də. Bilmir, uşaq qoyub evdə. Özü gələ bilmir də. Nəşin? Özü gələnmir. Bir sən şey deyəmirəm. Nəşin, biraz... nə olur? Əməliyyat olur. Xəstə deyəcəm. Qurban olar, bağışı sanmayacağım, bağışı. Öz yoldaşım. Yoldaşım içəndir, rəfiqələr də ondan betər. Hə, inansan, bu rakı çıxardanın evi yıxılsın. Bu oturdu, üç putulqa vurmasa ayağa durmur ki. Deyim, içiblər. İstəmirəm də söz söhbət olsun, rəfiqələri filanlar da ayıbdır da. Deyirəm, geyim götürüm onu. Gələndə birdən reydə filana düşər. Onda təzə videosu çıxıb da, indi deyirəm, video yavaş gəlir. O video çıxan var, o da ya. Demişdi ya, tiran qabağında heç bir kişi dayanamaz ha. Ha, o mənim arvadımdır. Ya, bura olasan səni. Ha, indi video yaddan çıxır. Deyirəm ki, təzə bir dənə video çıxmasın da. Ha, bir dənə qurban olum, qalsın da sizdə də.
Yox, ay qonşu. Papa canım, bak 2 dənə uşağı var. Sən də gətirib qoyacaq, olacaq 3 dənə uşaq. Hələ sənin ağzından bir avaz gəlir. Gələn gələn deyir, mənim uşağım tərbiyəlidir, ağır yanadır, sakit. Ab, tur da kil adam başında ye. Ay, hələ sənin ağzından bir avaz gəlir. Mən çatdıram, mən yaşlı başladım ama, ay balam. Göt uşağı apar, arvadını dalıyacaq. Xahiş edirəm də, bir dənə bir saat qaldı. Ay, balam, demişə arvadım içir. Piyandır, gələ bilmir. Deyinə zəng eləsin, ayıq sürücək, götüb atsınlar da arvadı. Ona zəng vurmaq olmur da, bu dəqiqə ona zəng vurmaq olmur. Ona zəng vuran kimi başlayacaq, mənə sənin nəslində kişi yoxdur. Halal olsun sənə kişi. Sonra nə bilim, sən yaxşı kişi olsaydın filan bəsməkənəm. Bilsən nədir, mən həyat yoldaşımdır da, mən də onun xətrinə dəyənmirəm. Həli, xətrinə dəyənməmsən. Deyirəm, ay Firəngiz, bə, sənin yanında rəfiqələrim var, utanmırsan, mən niyə elə deyirsən? O da deyir ki, mənim rəfiqələrim də bilir ki, sənin əslində elə bir dənə kişi varsa, elə o da mənəm. Qızım, yox, yox, bir dənə qurban, bir dənə bax. Bir dənə bura bax. Bir dənə bu uşağın sifətindəki nura bax. Gəl, gəl qızım, keç içəri. Yox, göt uşağı aparayım, belə şey olmaz. Dən başvurdan ərəm. Mən bir sənə qonşudan çox qonşu var. Mən indi başqa qonşulara geçsəm, bir sənə necə. Arvad o qədər içkir olub, piyan olub, söhüb bütün qonşuları. Dəyi bir dənə sənə dəmirdi, onu öyle sənə yanda qoyuram. Yox, mən bu... Allah canını sağ eləsin, mən sənə razıyam, çox razıyam. Olmadı da bu da. Belə şey, nə deyəm? Gəlin bacarımı, sumkamı yer belələnməmişəm elə. Bu nə deyək, bu nə zulumdur ya? Uşaq da uşaq ola, krokodilov şirə. Qızım, gəlin maçələ. Gəlin maçələ. Can bibi. Bibi, atmışam mı? Bibi, atam mən. Atsan? Ay, bibi, atam mən. Başa düşmürəm. Bibi. Atı onu sənə gətirəndə bura neçə il izdirib gətirmədi ki? Yedizdirmə, dedi qonşuya gedirik, qonşuda yiyərsən. Elə dedi? Hə. Elə anan əcə bilib atı onu söhür. Söhülməli. Yaxşı. Biraz oyna, bir saat açlıq yadına düşmədi. Oyna qaqalara bak, tötili mutili. Gəl bana canlarını yiyelim. Onu koy qırağa, heç cürə qarşıq təşkilləmə olmaz. Hədə yaxşı da dedim, bir səbirli ol günə. Ölürəm, yox yatmasam, başım xarab olur. Bir əlim yandı da ya, mən bu dəqiqə. Heç olmaz, biraz oyna, sakit dururam indi ayağa. Bir 10 dəqiqə yan pört olun burada. Ölürəm, Allah, bu nə düşün? 10 dəqiqədən sonra alt qoşu gəlsin sən də bax. Yan pört olun deyəcəm sənə, yaxşı da, bəs ses eləmir. Sakit oyna, ballamsın şu an. O nədir? Yox. Bu xarabanın yeysi var, yoxdur. Mən bu axşam komendantı söhüb yabırləməsəm ki, ya. Sən bu qonşuları niyə mənim üstümə bıraxırsan, mən bilmirəm. Kimdir bu, niyə, niyə istəyirin? Sağ ol, meyşim, axşamımız xeyir olsun. Əleyküm əsalam. Heç xoş görmədim sən, ay qonşu. Mən səni heç xoş görmədim. Nə şişin ediysən, ay bacı? Nə bilim daha indi. Görmədim də, xoş görmədim səni. Başa düşmürəm, burası sadiqdir, nədir? Gətirən, gətirən bir dənə uşağını vırır, qoltunu gətirir. Valideyn iclasıdır mənim evim. Başa düşmürəm, valideyn komitəsidir, nədir mən başa düşmürəm? Ələ demə də, ay bacı da. Sən mən gözümə çağından görmüşəm ki, kim hara gedir, gəlib uşağın sənin yanında qoyur da. Yəni, sən də özvər yola haqlısan, ha? Özvə bilsən sən, uğurluqmayacaq. Ay? Necə yəni? Uğurluqmayacaq da, yəni, xırt deyəcək. Uğurluqmayacaq da, ha? Nədir bu uğurluqmayacaq, ha? Yəni, sən necək, bacı, yəni, mən indi burada qonşu çoxdur da, mən birinə qonşu deyirəm, birinə xala qızı deyirəm, birinə bibi qızı deyirəm. Bir dənə sənə bacı deyirəm, o qədrini bil. Bir 5-10 dəqiqə bir uşağı bir dənə gəlir, ha? Yox, yox, atam, yox. Mən ni görür uşağın, götür uşağı, apar. Uşaq, şey eləmə, apar, uşağı baxdan. Mən ni eləmək sənə çox? Sən deyən də, bir dəqiqə atı danışır, ha? Mən 4 dənə uşaq bir bıraxıb, labır, 3 dənə uşaq. Mən sənə deyirəm, yəni sən haqlısan, ha? Sən haqlısan, uğurluqmayacaq. O heç, o zil. Sən yaman uğurlu söhbətini çox çəşdirirsin, ha? Sən necədir, bacı? Yəni, evdəkilər əməliyyat olur. Üzü istəyirəm, ya, yoldaşım da. Sən boğazında cov var idi. O əməliyyat edib çıxardıblar. Uğurluqmayacaq. O görə dedim, bir iki saat uşağı yiyəliklərdim. Ağıllı uşağı deyə, gəyib mən də deyib gələrdim də orada. Yox, mən qonşudan gəlmişsən. Yox, get uşağı apar da. Yaxşı da, bacı. Belə şey yoxdur. Yaxşı da, bacı. Yox, bacı. Sözə bax, yaxşı. Yox, götür, sən can pəhləvana oxşayım, mən bunu baxa bilərəm. Mənim canım var da pəhləvana baxmağa. Get uşağı apar, yox, yox. Bacı, sən Allah, xayiş. Yaxşı da, bacı deyirəm, sən qədrini bilir bunu. Özü cibində də biraz xəstədir, nə xoş deyib də, üstübə çağılır. Uşaq xan xoş deyib. Hə, cibində şey var, dəyirmən də, o pisqırdan yoxdur. Varındır. Gördün, öskürdü, eşdi sən, vur onu boğazına, uğurluqmayacaq. Nə
Yaxşı? Ata, özü yaxşı. 3-4 pant bıraq da. Yaxşı da, yanında verəcəm də, yaxşı. Yox, yox, başım yox. Gəl uşaqla para, yox, adam, yox, sən gəl. Hələ bana para, mənə baxma, alın bana. Yaxşı, yaxşı, bir daha 5-10 dəqiqə gəlirəm. 5-10 dəqiqə olmur da, 5-10 dəqiqə, 5-10 dəqiqə. Bacı, çox üzr istəyirəm. Nəyə öldürürlər bir-birlərini? Çox üzr istəyirəm, bacı, bir daha söz söyləyəm. Başda oturan yoldaşın, axşamınız xeyir olsun. Axşamınız xeyir. Kimi deyirsən? Qardaş yoldaşın deyir. Ana qonşu Fikrətin oğlu deyir. Dəli sənsən. Yoldaşın deyir. Maşallah, yaxşı uşaqdır ya. Heç sən, yaxşı bacı, gecə öz xeyrə qalsın. Yox, yox, get uşaqla apar. Yaxşı da, bacı, get uşaqla apar. Yaxşı da, yaxşı. Yaxşı da, get, da, sən uzatdın, həyəm, amma. Yaxşı, abisinə bax. Şey yox deyir. Bu nədir? Bu şey gələn gəlir buraxır uşağını bura gedir. Sadiqdir bu. Nədir? Mən başa düşmürəm. Belə şey yoxdur. Vallı yox. Belə şey. Anginayam. Sağ düzəlməyəsən. Baxım görüm. Bıraxdılar üstümə, getdilər. Baxım. O da əlimi diri udurmuşdu. Akula balası deyir bu. Baxım görüm qız. Ay, yaxşı deyir, baxmaq lazımdır. Yaxşam da. Ay, bebe. Yaxşısan? Bebe. Mənim də şuna olmasa, mənim öz dünyam var. Mənim ilişkin, gedişləmək. Qızım o yoxdur, bax. Heç səyim yoxdur mənim, gedişləmək. Bebe. Get də, gizgi suallar vermə, yeri gey. Bebe. Gör, nədir bu? Mənim də əladır, mənim də əşi yaxşıdır, mənim də əşi problemi zədə yoxdur. Ay, bebe. Həm, bebe. Ay, şax, asiyan da, bebe vaxtıdır, bebin ölsün hələ. Bebe. Ay, balam. Bebe. Az gəlin köməkdir. Ay, bebe. Ya, bebe. Ay, balam, bu nə zuluma düşdüm mən. Bebe. Az nə istəyirsən? Bebe, mən adam. Az pəstik deyəndə 5 dəqiqə. Mən adam, bebe, mənədən zırır, məni verin. Bebe. Bebe. Ay, bebe. Adam. Bebe. Bu nədir, abi, nə zuluma düşdüm? Ay, bebe. Nə var? Tanışdığınla qarşıq götürmək olmaz, bebe. Adam. Qoğum dəğrəbiyə yığ da, gör kimdə var. Bebi, mənim oyuncağım biri yoxdur. Bebi, mənim oyuncağım biri hanım. Mənim oyuncağım biri hanım verir. Bebi, bebi, acımıcam, məni, məni ver, bebi. Mənim oyuncağım biri hanım verir. Mənim oyuncağım biri hanım verir. Mənim oyuncağım biri hanım verir. Hadi, oğul! Ne olur, bata? Ne olur? Hə? Qızdırmam var. Mənim qaraşında dedim, nəsə dedim? Ölürsən, qızdırmam var. Yıxıl öldə, öl öldüyün yerdə. Az açsan, açsan, bebe, bebe, bebin ölsün. Az kuxun oradadır da. Ged nə taparsan, müşoğlu kimi. Xışqa git də, ged də. Qarşıq istəyirsən. Bıra gəl. Bığı-bırıma yox şişsən, qarşıq istəyirsən. Bebe, yüzək gəlişdi, istəmirəm də. Da, istəmirsən, nə gün mü qara eləmirsən? Bebe, getdim, bebe, getdim. Da, gedmirsən, gedmirsən. Yetdi, puturka, şirin çağın üçü getdi bura. Bələ gözümün ikisi birdən aydın. Anon gəlib xalçamı yuyacaq. Sən nə işsə bu tüfən gibi götürmüsən? Mənim ilə qoxuzursan ədə. Mənim ilə qoxuzursan. Ələ gözümün ikisi birdən aydın ağla ürəyin getsin. Bildin ə? Mən başa düşmürəm. Məsələn, bəs də başımı xala biləmirsin. Ay qonşu, ay evdəyəm, otaqdayam. Uşaqmısın ya qışqırsan, ay yekə arvatsan, sənə uşaq əmanət eləyib getmiş, ayıbdır. Mənə necə buydum, ağa, mənə buydum. Ah, baxın, motu. Oğlu, oğlu, az, yekə arvatsan, uşaqmı niyə qızartmısan, sənə uşaq əmanət eləmişəm. Ayıbdır, qonşuyuq, biz qonşu. Can, buna bax, ay, sənə qonun olmuşdu sənə. Mənim ölkəm sıxma, fəhri də öləm. Sən canım, boşluydu, acışan şən. Qeydi xala sənə nəm nəm verdi. Uşaqdır da bir qarın boş qabla nə olacaqdı, ye? Xala cənnikin boş qalacaqdı. Ayıb olsun, heç nə demirəm, ayıb olsun. Can, can, getdi. Oğuşu yavərin oğluyam. Yavərin oğluyam. Aa, sən qızdırman var, can, xala qurban. Gəlin gedək bizə, mən sizə özüm baxaram. Ayıb olsun, qonşu. Mən dayı sənə sözüm yoxdur, qonşu. Sən də atın kimi. Gəlin, gəlin. Gəlin. Gəlin, gəlin. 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 Sən ölə sən, sən. Liftdə bir şey olsa, məndən incimə. Bəb şey, xoş gəldiniz, ə? Bunlara bax. Gətir dörd dən uşağın bığı vırma, bıraxırlar üstümə. Rayondan gəlmişəm, istirahətim yox. Bu da mənim çox sağ olum. Sən ölürsünüz, yaxşı ablava düşdü, getdiniz. Gedim qapını bağlayım, gəlim müşoğlu kimi yıxılım yatım, ə? Kiftdən də sonra pişərəm, getdim, ə? Mən minibos uşaq bezlərinin hazırlandığı fabrikdəyəm. Minibos uşaq bezləri Azərbaycanda yeganə uşaq bezidir ki, elə ölkəmizdə istehsal olunur və xaricə satışa çıxarılır. Siz də körpələrinizin gecə rahat yatmağını istəyirsinizsə, minibosdan seçiminizi edin. Minibos alın, razı qalın.
Ha burada, amına bax ya. Bizonsuz futbola baxırsa, bəh bəh bu lək daima. Göy bizon güc məndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Bəh bəh bəh. Aa, bizondan içdim, əhvalım düzəldi. Bazı uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Hələ üstəlik offsite da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yiyin. Nübüs, elə heyecanlıyam. Nübüs. Ürəyim tort, bir dənə həyəcanlıyam. Papayla mama çatırıq. Papayla mama çatırıq, tez eləyib. Qulaq az, mənə baxayım. Mamamın neçə yaşı olur? 47. Nübüş, inanırsan, o biri gəlinimiz yoxdur, gözü çıxmış. Qardaşım yollar. Mamanı restorana dəvət eləmək istəyir daha. Dedim, bazı nə restoran? Restoran neyini sana azdım, Nübüşün benim əllərinə nə gəlib? Nübüş, sən üçün bir dənə yemək elə pişirsin, gəl görəsən. Fıratım gələcək buramı. Çox əla fikirləşmişsən ha. Sabahları anın da başını yerə qoyanda, bütün var, dövlət, qırqızılı, hər şey özümə qalacaq. Əla fikirləşmişsən, super. Kim dedi, mən elə şey fikirləşmişəm? Mən elə şey fikirləşmişəm. Sən ümumiyyətlə gələcəyinlə bağlı heç nə fikirləşməmsən, ha? Az bir köprik kişiliyim yoxdur mənim. Nübüş, gəl, gəl. Ay, siz xoş gəlmişsiniz, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Nəfəsən, ay oğul. Nəfəsən. Mənə nə qəcəm? Nübüş. Xoş gəlmişsiniz. Nübüş, səni çox istəyir. Mən də onu çox istəyirəm, valla. Sağ olun, dədən ətraldır. Çox sağ olun, nəfəsən. Çox sağ olun, payımız artı olsun. Ana, tez, salam, mələkim. Salam. Necəsiniz? Təbrik edirəm. Sizi. Nübüş, səni elə çox istəyir. Ayma, səni bir də sözləri deyim. Ana, görüm, 150 il yaşayasan. 200 il yaşayasan, 300 il yaşayasan, ayma. Bu. Qarğaz adam mənə balı o qədər yaşayım. Qarğa olmasan da bayquşluğum var. Az adama deyiləm, mənə ad günündür. Nə oldu? Bax, vardı göğərçinim derdim. Qabaqlar göğərçin idi, indi kürt yatmış döyə qoxşu. Ana, mən sizə uzun uzadı ömür arzu eləmirəm. Mən sizə arzu edirəm ki, qısa yaşayasınız, amma mənalı yaşayasınız. Ayda, Nübüş, qısa, mənalı. Deyirəm, hələ sənlə bir yerdə yaşamıram ömrümü baltaladım. Gör, bir yerdə yaşasaydım, nə qayrardım. Yaşda, yaşma. Qarın, qafiyyə açıq deyişəsiniz. Ayma, elə də öyle, bir dənə qulaq asma. Ayma, Nübüş sən onu pismədə demiş, mənim Nübüşüm ürəkdir, Nübüş başqa şey demiş. Nübüş demək istəyir ki, yəni sən elə bir dövrana gəlib çatırsan ki, özün öz əlin, öz əyağın, özün özə baxasın, sənə heç gəniz adı lazım olmasın. Mama, Nübüşün sənə üçün ürək gedir. Nübüş sənə üçün bir sənə yeməklər pişirib. Mama, Nübüş üç gecədə yatmır ki, üç gecədə yatmır ki, üç gecədə yatmır ki, üç gecədə yatmır ki, Nübüş. Gördüm, ha, gəlin. Sağ ol, sağ ol. Gördüm, qapının ağzında yaman piştiş eləmsən. Nə qədər zibir torbaları var idi oyda. Belə başa düşdüm, almışsan, gəlin pişirim. Sən almışsan, gəlin pişirim. Sağ ol, gəlin, sağ ol. Aka, o bizim zibirlər deyil, qonşunundur. Çox qabiliyyətsiz çıxdı, abi. Oturun, oturun, xoş gəlmişsiniz. Salatlardan başlayın, yeməkləri bir-bir gətirirəm. Amma sən, yəni, narahat olma, ha, o zibir zat boş şeydir. Nübüş əsr üçün sürpriz yeməklər hazırlayıb. Gələk. Hə, gəlin, nə bilim, deyəmirəm. Gedək, bir şey deyim, elə gətək. Gəlin, xiyarı nə bu oyda qoymuşsun? Nə da gördün, yəni, pandor bu oyda, xiyar bu oyda. Ata, şey, restoranlarda görməmişsiniz, diri-diri qoyurlar da stolun üstünə. Pomidoru, xiyarı diri qoyurlar özləri. Yox, bildim də, o patron xiyarı olur da, o görürsün, o patron olur bu boyda. Yəni, bu şlaqban oxşuyur. Ola, sən ürəyindən keçir ki, bir mat verin deyə mat.
Bir mat verim deyin bağla gelir buna. Boydan bağla boşuna dönüm. Sen sağ kim dedi ki bizde bu kadar. Ben bunu şahsen yesem doyacağım. Bu canım. Bizde o boyda ağzı neydi? Ne oldu? Hadi. Ha ne oldu? Ne bir şey küstürme. Hadi bak şöyle dikkat edelim. Ne koyup onları ağızlaşıp kutatsın? Öyle ne bileyim. Ay yakışık. Ya problem böyle lazım böyle gel. Gelin. Bu su niye böyle bulanıktı? Bu... Vanna'dan getirdim sen gelin. Yok ya ata bu vişne kompotudur. Bu. Bu. Bu vişne kompotu kimden korkup böyle? Vay bağlayanda makyajsız olmuşsan elə mi? Az yaşdın ha, az yaşdın ha zəhər, az zəhər, az zəhər. Yaman dedin ama, yaman dedin. Eyv yok. Deyat, var ya ama, deyik ki vişne var, var bir tane. Var, tapsak ne? Var, tapsak var, tapsak var. Gel böyle yiyek, böyle yiyek. Al iyi. Bir tane olmalıydı. Bir tane olmalıydı. Yine yaxşı var. Yine yaxşı var. Yemekleri getirelim. Onlar başlayak yemeklerden. Bize baştan getirelim yemekleri. Ay atan ne böyle küstürme de oğlum. Küstürme de oğlum. Siz kendin özürüm hem kalmayacak o. Kime? Benim de nümüşle siz olmasın. Nümüşle ver onu yiyin. Bana bak. Git nümüşünle maraklan. Yok yok. Bazım malar elime kurban. Yok. Nümüş. Ay. Sen bir canından bir maraqlanıydın. Bir köreydin. Bunun el qabı. Bunun boyda qıyar bu qab. Bunun kompotuna bax. Maraqlandım da. Elə bilirsən maraqlanmadım. Yaman maraqlanmısan ha. Yaman maraqlandım. Elçi gedəndə stolun üstündə nə qədər yemək, içmək, şirniyyat yox idi. Anası dedi ki, hamısını qızı özü eləyib. Kimin anası deyir? Gəlinin anası. Allah. Az elçiyi də görmədim. Maskretin biri gəlir, biri gedir. Mənim maskretin traktordan ben bilmedim onun atası ne işle meşguldu. Deyin ki ben parrrr. Yine ne işle meşgulsam parrrr. Pişirdi, ben pişirdi. Valla deyin ala yiyin, hortumla yiyin. Ölüp yiyerim, ne kayırıq? Görün sizin için nece gürze pişirmişim. Gürze. Gürze, he. Ad gününde gürzenin bir ayrı yeri var. Gürze nedir? Ata sizin için özüm öz ellerim. Öz ellerim. Ata, üç gecə yatmıra, üç gecə yatmıra, üç gecə yatmıra, üç gecə yatmıra. Bildik də. Xoş. Valla bu gürcəni sən sıramısan ha belə. Ata, ağzı açılır, bağlanmırdı, ona görə tikdim. Tikdim? Elə bir şey tikib, ya. Hə. Sənə qədər gözümüz yuxu getməyib ki, mən saflamışam, nübüş tikib. Mən saflamışam, nübüş tikib. Mən saflamışam, nübüş tikib. Bu niyə hər şeyi üç dəfə deyirik? Ne oldu? Ay! Ay ne diyeyim? Küstürme de onu, başa dönüm küstürme. Ne veririm onu? Güzel gibi. Ev makan salmaya gelmişsin ata. Ev makan salmaya gelmişsin. Ne olar? Ata başa dönüm elime. Sen gelirsen benim kanımı içir. Sen gelirsen benim başımı üstüne oyun açılır. Öyle mi? Bu nübüş ne üstüne olmasın? Ne olar? Ne verir onu yiyin? Ata bu da nübüş ne olarmış? Ne dedim? Yer falan yer. Problem yoktu. Yani... Hara yiyorsun? Hara yiyorsun? Ne diyorsun? Hara yiyorsun? Görmürsən iğne sapandı ki, belkə bilmək olmaz iğne yadından çıxıb qalıb içində. Batsın bir dəyvə. Canım, onun içində yun zad yoxdur sən canım. Bunu bir dəqiqləşdirək. Yox, yox, ata, yoxdur, gürzədir. Gürzədir, eləmi? Hə, laf yaş. Bu, amma axşam xəmir yeməyi yeməzlər. Hə? Xəmir yeməyi yeməzlər, hə? Lütfə elə görə bu xiyarla zadla nə arı? Ata, bıçaq gətir, doğrayarıq. Düz deyirsən. Düz deyirsən, ana sən də haqlısan, gecə ilə bu sizə ağır yeməyə olar. Ona görə mən bir dənə də yemək pişirmişim. Yaxşı, sağ ol. Nə yeməyi, nə yeməyi? Dolma, üç bacı dolması. Ay olar, bax, o olar, o olar, gətir. Gecə səhərin yatmamışıq, ha? Gecə səhərin yatmamışıq, ha? Gecə səhərin yatmamışıq, ha? Gecə səhərin yatmamışıq, ha? Bu gədə ne böyle çıxdı? Ne bileyim, niye üç dəfə təkrar edir hər şeyi? Sana dedim gedə ad günündür qəşək. Mən evdə plan qurmuşdum. Gedirdi Targov, ora qəşək, oradan bir dənə tantuni yiyirdik. Tantuni'ndan sonra gedirdi bulvarda bir dənə pambıq yiyirdik. Pambıqdan da gəldim metroda, orada popcorn yiyib qaydacaqdım. Qəşək, tantuni, tantuni, tantuni. Ağız dolusu da üç bacı dolması dedi. Mənim heç gözüm su içmir bu gəlinin qabiliyyətindən. Sağ deyim, o bacılar qardaş çıxmasa yaxşıdır. Gətirin. Baxın, görün bunu da bəyənməyəcəksiniz. Bunu bəyənməmək mümkün deyil. Bazıdan donası elədi ki, bunu qabiliyyət də olmasa. Xüsusi hazırlanıb sizin üçün. Ata. Bir dənə söz deyim, ata. Ana, bir dənə söz... Şeydir, mən
Ne oğlum, kadar? Bu nasıl verir oğlum? İncime, ana incime. Ben ne kadar ıspanacı dolması yemiş ama incime. Ne biçim pişirdi kimiden hiç yerde olmayıp da. Onun eli başkadır. O ayrıca pişirdi. Ay gelin. Ay Allah pişirdi. He ana. Sen niye bu bacıları boğmuşsan? Ama dedim biraz soçun olsun. He, çok soçun olur. Yaman soçlu eləm sən gəlin. Hə. Bunun başımın kiftəsi hanı bəs başını ödürüm. Kiftə? Bu nədir ha gəlin, bu nədir pişirmişsən bu işlə. Hə? Heç saat bu çəngəli götür oradan bizə bir çömçə gətir. Çömçə ver şey. Bunun badımcan hanı bəs badımcan olmalı. Badımcan batıb. Yersiniz ha bala bunu başına dur. Bunu ben kaynat burası yerim maşallah olsun. Ama... Ödüm ağzıma geldi. At. Ha? O tanıştı. At. Sinan dağıldı senin. At. He. Kafanı da koy bana ki benim evime kırgın sallam. Ben yeri bana niye? Ben evime kırgın. Ne bir şey hatır edeyim. Başım ne bir şey incisi. Ne diyeri ki kıvır. Yeri bana. Ne bir şey. Ne ver onu. Bir de sadı yakşı diye. Sadı yok. Hara yiyirsen. Hara yiyirsen. Zehirlenme istiyorsan. Hayır yok onu değil. Ama sonra bu da yemedi ya. Bu da yemedi ya. Bu nedir? Bu yeylesidir. Bunu bir el yerin. Ne bir şey. Ay ne bir şey. Bir de zadın oldu. Ne bir şey. Sağ ol. Diş sadı yakşıdır. Dişin zadın yakşıdır. El yoktu, el yoktu, el yoktu. Ama problem yoktu. Bunu böyle yiyoruz, bunu piti kimi yiyelim. Piti kimi? He, bunun evki suyuna çörek batırak böyle yiyelim. Adımcan da ayrıca piti, pervi futar ol. Ay sağ ol, ata. Dizdirsen piti kimi yiyelim. Başım iştirir, başım iştirir. İştirir ata. Ay sağ ol, o gün olsun senin için olsun. Sağ ol, çok sağ ol. Hadi. Gece vakti piti yiyelim. Hadi diyelim sana. Ta ağır gelir, gelin. Bize piti gece vakti ağır gelir. Ağır gelir. Elə yemək ürəyimizdən keçmir, mənim oğlum. Bana, bu burada turba partlayır. Həm oyda su olmaz ya, başlanın bu ofşunu açmışsın. Yox, su çox salıb da. Hə, su çox salıb elə mi? Hə, nə olur, ev yox, ev yox. Elə stolu oturanda xiyardan bilməliydik ki, yeməklərdə nətər olacaq. Hə? Nə olub, abala? WhatsApp-a yazmışdı mənə ki, gəlin adıma qəşək tort pişirib. Yemək istəmirik, elə bir qəşək çay gətir. Bu deyil. Elə o tortla da ad günümü qeyd eləyək. Bir həftədə yatmırıq. Bu deyil. Siz gələn yataydınız, canımçı. Bizim də canımız qutarıydı. Atay, ona mən çayları gətirim. Gətir. Ata, tort bir sənə tortdu. Ata, tort bir sənə tortdu. Ata, tort bir sənə tortdu. Nədir, üzrə qədər yetişəkdən, ata, tort bir sənə tortdu. Səydəş oğlu, səydəş ha. Gedim bunu gətirmə. Mələ bax, basen yoxşudur. Canım, buna bax, mamırlamış basenlər oldu. Sən canını eləmə, onu elə bir uca bir dəfə yiyiflər. Canım üçün bunu eşərəsən, orada dəniz atı var. Ala, ala bunu ye qarnını doyur. Bax, bunu da ara dırtəli versin bana, bunu nətər yiyin mən? Başından ölürük, dana, nağa. Aynı beş. Çayları gətirir, çayları. Mama, bu sizin çayınız. Ne bişirir bu demek? Nuş çayınız, narahat olma. Bu aynı bişir, koy. Ata, buyur. Nuş canı bas. Tortu da gidiyor, getirdin. Ha, gelin. Ha? Ha, yok, ben ne diyorum? Yok, bunu çöndürürüm. Ya, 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 ya. Lan bunu çöndürürüm, verersen... Ne der, atan gelecek kızım. Gelecek. Ha, ele ev verersen konfekte uçar atan. Çok sağ ol, bir tortu da getirelim. He, tortu da götür. Yer eleme. Basenini götür apar, basenini götür apar. Yemediz de, yemediz. Dün çay atın. Hadi. Dün çay insanın ziyanı, başa düş. Siz gelenden sonra bunu da kabağıma koymayacak, başa düş. Ben onu çöndürürüm. Atan. Sen bu gün onu seçersen benim evimde. Ha, yok. Bozarma dedanın üstüne. Boy. Siz gelin sürmem kalmış sizi. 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 Kalmışı bir de numuşun elinde. Boy. Sen bir meraklanardın, bir örgənərdin. Bu gəlinin qabiliyyəti var yoxsa yox? Dedi de, dedi. Yaman dedin. Dedi ki, benim kızım mətbəxtən çıxmış. Bu yemək pişirdiyi yeməklər budur. Bu mətbəxtdən çıxmışda, nə ayırdı mətbəxtdə? Kafel mitlaq vururdu. Bunun real qabiliyyəti yoxdur bir dənə. Çaya bax, həyə, çaya bax. Tortumuz. Yer elə orada, yer elə orada torta. Gəl, Büşəl. Mama, bu da sizin. Gəlin. Bəli, ana. Bu ilan nədir tortun üstündə? İlan.
Ana ilan sizin ilinizdir də. Yəqin sənin şəkilini tapıb. Oxşarımı qoyub da bura. Sağ deyəm oxşuyursuz ha. Nə təpəndən vurulasısan? Nə təpəndən vurulasısan? Yenə sancaram səni. Yerində qalarsan. Ana. Portun üstündə qıvrılası adamsan. Böyründə qıvrılıb yatanda heç dillənmirsən. Elə qıvrılıb yatırsan da gələrsən. Ana fikirləşdi ki, ata. Dedi ki, anamın ilidir də, həm də ilan ili. Həm də dedi ki, kreativlik olsun. Nişan da dedi ki, ilan bırax tortun üstünə dinəndə. Da elə belə kreativ bir gəlin idinsə, elə bürcüm də dolça bürcütdən qoyardın onu. Ya dolça olsa, ilan olsa, aptek oxşayır, evə. Dəmə, ev yox. Ev yox gəlin. Hə, əsas yerdir, ana dur, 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 şey eləyək. Keser, problem yok. 10 gündür yatmırıq ha. 10 gündür yatmırıq ha. 10 gündür yatmırıq ha. 10 gündür yatmırıq. Bu yuxusuzluqdan belə olub. Bala, sən nə yiyirsən, nə içirsən? Bilmirəm. Hə, dur, dur. Dur, keser, duram. Siz yiyəndən yiyirəm, atam. Hə. Oradan getdi, hə? Əlimdən tutma. Yadırqamısan, ne səndən laf tut. Ətay, mənim al... Canım, qurquşun töyümsüz bura. Atam, atam, ana qoz xoş deyir da, tortu qozda elədim. Qoz çox vurmuşam. Ana, qozu qabıqlı-qabıqlı qoymuşam bura. Yox, ata. Yox, artlamışam. Qətər artlamışam. Bir şey deyim sənə. Bu qozluq da döyülür, bu bura qoz ağacın dürtüv. Bir şey gətirin, görür mü? Nə gətirin? Bir şey. Gedək, gedək, bildim nə. Gəl bura. Qabiliyyətsiz, qız, qabiliyyətsiz. Ata, bu yarıyar. 100%, 100%. Baxaqda görəm bunun başından başlayaq. Olmadı. Olmur, ey. Balta ver. Balta getirin. Lagun da dolar, fərqi yoxdur. O da olar. Mən şəxsən maraqlıdır ki, bunun üçün nə var? Eləməzəm. Qozda eləmişəm tortu. Sən canın qoy da, bunu kəsib onu güclə mişarla kəsdin, sonra nətər çeynəyəcək. Məndə elə dişmi var. Bana gəl bir eləyək. Balta getirin, balta getirin. Gəl bir eləyək. Bizim onsuda evdə bu ət doğrayan taxtamız qırılıbdır. Bunu da götürə yaparaq, üstün zadını belə təmizləyək qəşə. Özümüz qəşəkçənə bunu eləyək belə... Ət taxtası. Ət taxtası. Ata, ət taxtası nədir? Üç gündür mən yatmıram, əziyyət çəkirəm. Kaş ki yataydın gəlin, kaş ki yataydın. Üç gündür yatmıram, üç gündür yatmıram, üç gündür yatmıram, üç gündür yatmıram, üç gündür yatmıram. Sənə bunu-muna çizdirməsən, xeyirəsi buracaq. Ata. Bura gəl, sənə bunu-muna xeyir verim, əmr edirəm. Ata. Qədərə görürüm. Sponsorumuz Şəssi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şəssi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şəssi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şəssi, illərin təcrübəsi. Bax, qoda, səni gətirmişəm qardaşdan mebel fabrikına. Bütün istehsalata öz gözündən şahid ol ki, gör necəli. Ofis mebellər, xəstəxana mebellər, bank mebelləri. Bax, bunlar burada istehsal olunur. Buna bax, qızılı metal. Cəmaat bunu xaricdən gətirir. Amma qardaşlar mebel xaricə göndərir. Deyirəm, qoda, onda mən gedim dəvətnaməyə yazımı. Bax, bu iş oldu indi, belə. Belə.
Ay kişi, sən niyə həyatda qalmışsan? Evdə oturmaq olmur, bağrım çartlayır. Gedək Smart Electronics-dən qəşəng bir dənə kondisioner alaq da. Orada qəşəng endirimlər var. Havanın istiliyinin hər iki dərəcəsinə görə 1%-lıq endirim. Mənə bax, o necə olur, Bugün havanın dərəcəsi neçədir? 40. Deməli, 20% endirim. Yaxşı, bax, orada elə mallar var ki, əvvəldən endirim idi. Onlar necə olacaq? Heç bir problem yoxdur. Endirimin üstünə bir dənə də endirim gəlir, həmin qiyməti alırıq. Getdi, getdi, biraz tez əvvəl. Salam ələyküm, usta. Salam ələyküm, salam ələyküm. Usta, bəli. Sən mənim bu bağımdakı havuz düzəldir səni. Deyirəm, birdən onun o mozaikaları qopar. Bizim arvad biraz çəkilidir. Kəllə caz bura, bir abr olaraq suz asızar. Qardaşım, narahat olma. Sənin bağında tikinti, təmir işlərini hamısını fiberlə görmüşəm. Doğrudan. Bax, mozaikaların fiberlə yapışıb. Nə danışıram? Kafil metlağın fiberlə yapışıb. Ağlayın fiberlə yapışıb. Özəl fiber elə şeydir ki, maqnet kimidir. Yapışdı, qopur. Canım üçün, mənim arvad qohumlarım var. Elə bir ki, onları mənə fiberlə yapışdın sana. Qopmurlar ki, mənim canımdan. Qopmayıblarsa, bundan sonra heç qopası döyülmə. Nə danışıram? Uğurlar sənə. Nə vaxt lazım olsa qulluğundayım. Öpürəm. Götürək də. Götür. Bu çikodur? Bəli. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyir, bu bütün dükanlarda var. Var. Doğrudan. Yaxşı, mən getdim. Aa, elə çiy qutublarına görə gəlmişdim. Başqa nəyə görə gəlməliydim? Sağ ol. Sonda bizim təşəkkürlərimiz var. Təbii ki, böyük təşəkkürlər sizə üçün, əziz bizim tamaşaçılarımız, Komedi Xan sevənlər, çox sağ olun. Hər dəfə bax gəlirsiniz, canınızı izləyirsiniz. Bizi efirdən izləyən tamaşaçılarımız, sizə də sonsuz təşəkkürümüzü bildiririk və təbii ki, bizim verişinin hər səhiyyə gəlməndə bizə kömək edən dostlarımız var. Bax, bizi səhnə gəlməndən təmin edən Arzumun butikinə bir alqışlar gəlsin. VIP Sister Style. VIP Sister Style butikinə bir alqışlar gəlsin. Və təbii ki, bizim ətirli, qoxulu, gözəl qoxulu İDə bir alqışlar gəlsin. Və bu günlərin İDə bizim aktyorları yaddan çıxartmayıb. Qaralar o bəylərindir. Ay, çox sağ ol. Mənə ikisini verir, zəhmət olsun. Qırmızıdan da mənə. Ay, çox sağ ol. Nə olubsə, abi? Gəlim. Tap, tap, Allahım olsun. Dəymi, xəhlə dəymi. Amma mən qırmızı istəyərdim, Həsrət bəy. İçi qırmızıdır, ha? Və salamlaşırıq sizlərlə, əziz dostlar. Salamat qalın.